Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Bu gün sizə Saray qəsəbəsində çox gözəl bir ərazidə, mərkəzə yaxın ərazidə evin sağ və sol yolu prospektdir, sağ və sol tərəfləri. Belə bir 2 mərtəbəli, 5 otaqlı, 2 sanitar qovşağı, bir balkon, bir mətbəx. Baxın, belə bir həyət evi çəkib göstərirəm. Evimizin sənədi kopçadır, qiyməti 92 min manat. Baxın, pilləkən hissə mərmərdir. Burada balkon kimi yer, orada aşağıda da yuxarıda da var balkonu, kombi yeridir. Bu evimizin həyət hissəsidir, hörmətli izləyicilər. Giriş qapımızdır, daxil oluruq birinci mərtəbədə. Zal, mətbəx, belə koridor hissə, sanitar qovşağı. Çox böyük mətbəximiz var. Mətbəx çox genişdir. Döşəmə isti poldur. Bu evimizin qonaq otağıdır. Pəncərələrin qabağı hamısı açıqdır. Yuxarıda isə 4 dənə yataq otaqlarımız var. Bu pilləkən hissədir. Çox gözəl pilləkən yığılıb. Burada sanitar qovşağıdır. Aksesuarlar da qoyulub. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 4 yataq otağı, balkon və sanitar qovşağı. Telefon nömrəmiz 055 843 61 43. Buyurub əlaqə saxlaya bilərsiniz. Baxın, 2 qapı oradadır. Biri buradadır otağımızın. Biri isə buradadır. Bu da sanitar qovşağıdır, ikinci mərtəbə. Baxın, 2 otaq. İndi buradan başlayayım. Bu yataq otaqlarından biridir. Bu digər yataq otağımızdır. İkinci. Qarşı tərəfdə yenə 2 dənə yataq otağımız var. Bu biri. Buradan balkona çıxış var. Bu balkonumuzdur. Ümumilikdə bu 5-ci otağımız. 4 yuxarıda, 1 aşağıda, 2 sanitar qovşağı, 2 balkon, 1 mətbəx. Sağ olun, növbəti çəkilişimizə qədər.